Açı söhbete başlayalım. Karşılayın Sevinç Osman kızı. Axşamınız xeyir. Bugün biz ədəbiyyatdan danışacağıq. Ədəbiyyat mühitində nələr baş verir? Və nəhayət, son vaxtlar tənqid atəşinə tutulan yazıçılar birliyində qütbləşmə nə ilə bağlıdır? Bütün bu sualları biz iki tanınmış yazarla müzakirə edə biləcəyik. Qarşılayın bizim ilk qonağımız, yazıçı publisist və Ədalət qəzetinin baş redaktoru İradə Tuncaydır. Xoş gəlmiş İradə xanım. Təşəkkür edirəm. Buyurun, əyləşin. Bizim ikinci qonağımız isə nisbətən cavan nəsli təmsil edən, hər halda özüm dediyi kimi, daha cavan yazarları təmsil edən Azad Yazarlar Ocağının üzvü Seymur Baycandır. Xoş gəlmişsiniz. Buyurun, Seymur müəllim, əyləşin. Mən ümid edirəm ki, biz heç birimiz burada cavan, nisbətən cavan məsələlindən, ifadəsindən incimədi. Hər halda... Qətiyyən, Hər halda siz mənə razılaşarsınız ki, siz həqiqətən hesab edirsiniz ki, cavan yazarları təmsil edirsiniz. Və yazıçılar birliyini elə tənqid atəşindən tutan ən kəskin yazarlardan biri də sizsiniz. Və bu tənqid atəşinin arxasında nə dayanır? Yəni, konkret olaraq birliyin rəhbərliyi ilə bağlı olan problemdir bu, yoxsa ümumiyyətlə ədəbiyyat mühitində olan vəziyyətlə bağlıdır? Yəni, bu günün söhbəti deyil. İllər davam edən bir prosesdir. Sadəcə son günlərdə biraz da daha da elə bir münasibətlər kəskinləşdi. Biraz da proseslər qızışdı yəni. Yəni, biz ədəbiyyata gələndən bizə bir neçə ad qoyulubdur. Postmodernistlər deyiblər, alatorançılar deyiblər və gənc yazarlar deyiblər. Deməzdim ki, tək birliklə olan davadır. Bu həm də yeni təfəkkürlə köhnə təfəkkürün arasında olan bir davadır və burada da hər kəs artıq müəyyən qədər öz yerini bilir, yəni müəyyən edibdir. Və bitdi, demək olar ki, bitdi bu. Yəni, Anar müəllim müsahibə verdi və dedi ki, mən öz tərəfimdən atəşkəs elan edirəm. Biz də riayət edirik onu. Siz də atəşkəs elan edirsiniz, amma atəşkəs hələ sürs demək deyil. Çox sağ təşəkkür edirəm. Yədə xan, mən bu deyilənlər sizə münasibət özü bilmək istəyirəm. Yəni, həqiqətən, doğrudan bu cür belə bir aydın qütbləşmə vardır. Yəni, köhnələr və təzələr və köhnələr nəyə görə yenilərlə yola getmirdilər? Əgər bundan sonra gedəcəklərsə... Bir neçə gün bundan əvvəl mən bir fikir yazdım. Və qəribədir ki, bu yenidən qayıtdı, elə bil, öz başımda çatladı. Mən fikirləşirdim ki, bu internet mühitində elə lap... Deyək ki, qəzetlərdə də bu müharibə ki, başladı yazarlar arasında. Mən birdən-birə özüm kimi fikirləşdim ki, doğrudan əgər yazıçılar arasında maqazin proqramları olsa nə olar? Təsəvvür edin, yazıçılar gözəl danışa bilirlər, gözəl məntiqləri var, rəvan səlis ifadə edə bilirlər özlərini. Özə bilirsiniz də, 37-ci ildə ən çox danos yazanlar yazıçılar olublar və bir-birini çox tutanlar da onlar olub. Çünki gözəl ifadə edə bilirlər özlərini. Və fikirləşdim ki, belə bir şey olsa nə olardı? İndi deyəsən, biz həmin durumdayıq. Amma mən hər halda fikirləşirəm ki, bu ədəbi aləmdə yəqin yeganə adamam ki, Seymurun mənlə problemi olmayıb, həmçə yaxşı dinç yola getmişik. Bilmirəm indi, mənə elə gəlir ki, qütbləşmə cəmiyyətin özündən doğur. Cəmiyyətin özündə qütbləşmə varsa, ədəbiyyatı biz həyatdan kənarda təsəvvür edə bilmərik və atalar-oğullar problemi, nəsillər problemi də daim olub, bütün tarix boyu olub. Və yazarlar arasında konfliktlər də hər zaman olub. Elə Rus ədəbiyyatını xatırlasaq, mənim vaxtım bitdi deyəsən. Rus ədəbiyyatını xatırlasaq, o çox məşhur yazıçılar ki, bugün biz sevə-sevə oxuyuruq, onlar bir-birinə düşmən olublar. Amma bu, onların məziyyətlərini azaltmır. Yəni, siz hesab edirsiniz ki, bu sağlam rəqabətdir. Çox çox təşəkkür edirəm. Mən hər halda qayıtmaq istəyirəm ilk sualıma və yenə də sizin əsas probleminiz nə ilə bağlıdır? Yəni, cavan yazarların problemləri nə ilə bağlıdır? Və doğrudanmı yazıçılar birliyində rəhbərin kim olması məsələni dəyişməyə qadirdir? Dəyişə bilər. Bilirsiniz, yəni, bugünkü bu problemlər bugünün problemi deyil. Burada hər kəsin özünün, belə deyək, bagajında nələrsə yığılıbdır və həmin o yığılmış səbəblərdən çıxış edir. Yəni, Azad Yazarlar Ocağı 6 dəfə Ədliyyə Nazirliyinə
müraciət edibdir və bizi qeydə almayıblar. Yəni, ən belə minimum vəziyyətimiz də yoxdur. Belə fəaliyyət göstərməkdən ötürü. Məsəl üçün, ədəbiyyata qayğı göstərən iş adamları yoxdur. Dövlət ayrı seçkilik salır, yəni büdcədən maliyyələşənlərlə və azad yazarlar arasında. Yəni, Yazıçılar Birliyi vasitəsilə, yoxsa birbaşa yardımına dair? Təbii, Yazıçılar Birliyi vasitəsilə, qrantların ayrılmasında. Yəni, dövlətdən birbaşa maliyyələşir o təşkilat və o təşkilat da necə idarə olunur, hər kəsə bəllidir. Yəni, 24 il bir təşkilatda, yəni bir insanın rəhbərlikdə oturubsa, yəni, burada... Tutaq ki, ədəbiyyatın o dava tərəfi elə insanlar var ki, onlara çatmır, maraqsızdır onlar üçün. Onlar ancaq vaxtında əsərləri oxuyublar, filmləri baxıblar. Bu maraqlı olan tərəflər isə böyük əksəriyyəti orada yerləşib. Yəni, bizdə cəmsi ümumilikdə 50 nəfər adam var ki, onların da bir çoxları xaricdə yaşayırlar və tək onlar yazarlar deyir, bəstəkar da var, rəssam da var arasında. Amma Yazıçılar Birliyində rəsmən 1500 üzvü var, amma qeyri-rəsmi hesab olunur ki, nə qədərdir? Bəlkə də daha çox ola bilir. Bəlkə də daha çoxdur, aydındır. Oldu, çox sağ ol, təşəkkür edirəm. Mən bilirəm ki, bizdə 20 ildən artıq birlik rəhbərliyində qalan şəxslər, şəxs təkcə anar deyil, xalq yazıcı anar deyil. Digər yaradıcı birliklərə baxsaq, məsələn, Rəssamlar İttifaqında Fərhad Xəlilov, yaxud Kinematografçılar Birliyində Rüstəm İbrahimbəyov. Onlar da 20 ildən artıqdır ki, birlik sədri vəzifəsində işləyirlər. Yəni, məhz yazıcılar birliyində bu məsələnin bu gün kəskin surətdə qaldırılması nə ilə bağlıdır? Yenə deyirəm, yazıçılar gözəl danışa bilirlər, gözəl ifadə eləyə bilirlər, gözəl dava eləyə bilirlər onun üçün. Bilirsiniz, əgər bizdə nazirlər də uzun müddət işləyə bilirlərsə, biz nə üçün yazıçıları ancaq müzakirə eləməliyik ki? Sizin də xatırınızə gələr yəqin ki, sizin də evinizdə bu həftə oxunan bir qazet olub, literaturla qazetən xatırlayırsınız. Bəli. Aleksandr Çakovski neçə illər, təxminən bir 30 il onun baş redaktoru oldu. Yəni, problem yaranmamışdı. Elə Rusiyada da, SSR Yazıçılar İttifaqında da katiblərin işləməyi. İndi deyə bilərlər ki, o sovet dövrüydü, belə qəbul olunmuşdu. Amma mən yenə soruşuram ki, deyək ki, Yazıçılar İttifaqında anarı dəyişdik. Anar getdi təqaüdə. Yaxşı ilə də bax. Nə dəyişəcək? Daha mı gözəl yazacaqlar? Oxucu daha mı çox oxuyacaq? Bunun anara nə dəxli var axı? Var mı dəxli? Dəxli yoxdur bunun anara. Yəni, söhbət ondan gedir ki, anarın getməyi və yaxud da qalmağı Azərbaycan cəmiyyətində, bu toplumun içində nəyəsə dəyişəsi deyil. Bu toplumun özünün içində marifçilik işi aparmaq lazımdır. Gənclərdən biri ilə o gün mən söhbət eləyirdim. Dedim ki, siz belə narazılıq bildirirsiniz, həmişə narazısınız ki, gənclərə yol vermir. Dedim, sən gənc olaraq gedib kətdə müəllim işləmək istəyərsənmi, marifçilik işi ilə məşğul olmaq istəyərsənmi, onda donuxub qalırlar. Aydındır. Çox sağ təşəkkür edəm. Gəlin, biz bu suala cavablandıraq. Əgər anar getdisə, nə dəyişəcək? Siz dediniz ki, başqa təşkilatlarda da var uzun müddət rəhbərlik eləyənlər. İndi əgər rəssamlar dava aparmırlarsa, o bizim problemimiz deyil. Yəni, bizim start vəziyyətimiz çox acınacaqlı olubdur. Biz başlayanda tribuna yox idi, bizə çox böyük həqarətlə yanaşırdılar. Siz kimi nəzərdə tutursunuz? 2000-ci illərin əvvəlində haradasa bir 15 gənc uşaq idik biz. Və böyük bir fədakarlıqla, əzimlə biz tribunaları qazandıq. Mən demirəm ki, Yazıçılar Birliyinin sədri dəyişsə, vəziyyət dəyişəcək. Ümumiyyətlə, Yazıçılar Birliyi olmamalıdır. Yəni, bu, sovetdən qalma bir quruluşdur. İdeoloji dövlət idi. Dövlətin özünün müəyyən sifarişlərini yerinə yetirirdi, ədəbiyyata nəzarət edirdi. Bugün isə müstəqil dövlətdə biz yaşayırıq və əslində belə olmalıdır ki, müxtəlif yaradıcı təşkilatlar olmalıdır. Onlar dövlətə müraciət eləməlidir, müəyyən quruma ki, mən bu işi görməliyəm və onların hər birinə özünü realizə etmək üçün bərabər şanslar tanımalıdır. Yəni, bu, sovetdən qalma bir ittifaqdır, bir təşkilatdır və reputasiyası həddindən artıq zədəli olan bir ittifaqdır və heç bu vaxta qədər də elədiklərinə görə, o 37-də baş vermişlərə görə heç bir üzxarlıq eləməyiblər, yəni üzr istəməyiblər və yenə də öz fəaliyyətlərində davam edirlər. Sadəcə indi 37 deyil, 37 olsa yenə də həmin danoslarla, həmin o xəbərçiliklə yəqin ki, bizi də gülləliyərdilər, necə ki, bir vaxta gülləliyiblər. Çox sağ ol, təşəkkür edirəm.
İradə xanım, doğrudan əgər biz inkişaf etmiş ölkələrə baxsaq, kitab çapı vəziyyəsi sahəsində, yaxud ümumiyyətlə yazıçılıqla, ədəbiyyatla bağlı olan sahələrdə belə bir qurumları görmürük. Yalnız həmkarlar birliklərini görürük. Amma aydın məsələdir ki, biz Azərbaycanda olan yazıçılar birliyi heç də həmkarlar birliyi deyil. Lüzum var mı? Siz əgər ənənə yaxşıdırsa, onu niyə saxlamayasan? Niyə yaxşı deyil? Ənənə Cavidi sürgünə göndərib. Ənənə müşfiq o dövlətin prinsipləri idi. Bugün də həmin prinsiplər yerinə yetirir. Sadəcə 37-ci il deyil, olsa yenə də güllələtdirər. Siz bu doğru yanaşma deyil. Əgər Yaşar Tıfanında indi bu qədər mətbu qurumlar varsa, burada nə qədər adam işləyirsə, azdan çoxdan ədəbiyyatın hansısa bir, deyək ki, nə qədər cavan uşaq oradan təqayüd aldı, o Yaşar Tıfanın vasitəsi ilə oldu. Bu az iş deyil. Lap elə yaşlı nəsil nümayəndələri də, deyək ki, təqayüdlərə təqdim olunanda. Mən bilirəm, bu uşaqların içində bir narazılıq var, bir ağrı var, bir özlərini ifadə eləmə problemləri var. Amma indi o qədər çoxdur ki, mətbuat orqanları və elə internet mətbuatı da. Burada siz hamınız ifadə olunursunuz. Amma deyək ki, əvvəlki nəsilləri götürsək, onlar üçün daha ağır idi. Mən bura gəlməmişdən əvvəl Seymurun müsahibəsini oxudum. 60-cılardan çox narazılıq edirdi. Seymurun fikrinə görə 60-cılar yağ içində böyrək kimi yaşayırlar. Onlardan birinin övladı mənəm. Biz çox kasıb yaşamışıq. Mənim atamın heç nə yox idi. Yəni, olanı deyirəm. Bu adam iğnə ilə gör qazmaqdır. Yazıçılıq nədir? Gecə gündüz yatmırsan, üzü divara oturursan, hamı əylənir, kef eləyir, amma sən bununla məşğulsan. Ədəbiyyat əslində nədir? Dövrlərdə cəmiyyətdə baş verən eybəcərliklərə qarşı müqavimət hissidir. Yəni, mən belə fikirləşirəm. Və bizim yazıçılarda hər zaman bu işi görüblər. Yəni, inkar eləmək olmaz. Anarı da, Elçini də, Əkrəm Əylisisi də, İsim Əlikzadəsi də, İsa Hüseynovu da. Yəni, bugün indi yeni nəsil deyir ki, ancaq biz varıq, bizdən əvvəl heç kim olmayıb. Bu da doğru deyil. Yəni, siz bugün özünüz bu müqaviməti hiss edirsinizmi? Və nədən müqaviməti görmək istərdiniz? Çox ciddi şəkildə hiss edirəm. İradə xanım deyək ki, təqaüd verilirsə, niyə verilməsin? Bəli, verilsin. Amma o təqaüd hansı prinsiplərlə verilir? Mütləq, məsəl üçün, Rəsuluza haqqında heç bir mənfi fikir olmaz, özünün yaradcılığı haqqında olmaz. Yəni, bu təqayütün özü də insanları nəyəsə vadar edir ki, belə olmalısan ki, bu təqayütü almalısan. Buyurun. Bilirsiniz, deyək ki, Seymur bunun bir tərəfini deyir. Amma o təqayüdün maddələrində yazılmayıb ki, Rəsulza haqqında tərif yazılmalıdır və yaxud da yazılmalı deyil. Siz almışsınızmı özünüz təqayüd? Yox, mən heç vaxt dövlətdən və yaxud da hər hansı bir təşkilatdan nə təqayüd, nə də mükafat almamışım. Amma siz hesab edirsiniz ki, bu mümkündür. Mən demirəm ki, bilirsiniz, Azərbaycan xalqında tarixən belə pafasız səslənməsin, həmişə şeirə böyük istək olub, böyük maraq olub. Və hətta mən fikirləşirdim ki, 90-cı illərdən sonra ki, bu ədəbiyyata maraq söndü, fikirləşirdim ki, yəqin ta Azərbaycanda heç kim şeir yazmayacaq. Amma gördüm, yox, yenə həmin o problemlər, o xəstə təfəkkürlü adamların şeir yazmağı, özündə daxili axtarmağı, bunlar davam edir. Hər kəsin öz yeri var ədəbiyyatda və o ədəbiyyatdakı yeri biz müəyyən eləmirik. Nə mən, nə Anar, nə Seymur Baycan, nə Elçin Əfəndiyev. Bunu tarix müəyyən eləyəcək. Qalacaq mı? Qalacaq mı? Seymur Baycan burada belə bir ifadə işlədik. Hələtdə yazıçılar birliyi represiya dövründə öldürülmüş o yazıçı və şairlərin ruhu qarşısında bir məsuliyyət daşımalıdır. Siz bunu razısınız ki, yazıçılar birliyi bu ilə bağlısı bir iş görməlidir. Əlbəttə ki, necə ki, Roma papası inkvizasiyaya görə qalxdı üzr istədi. Bunlar da qalxıb 37-ci ildə baş vermiş bir abırçıqlığa görə, çünki həmin təşkilatı üzr istəməlidirlər Azərbaycan xalqından. Amma bunlar nəinki üzr istəyirlər? Bunlar əksinə biraz da hələ davam etdirmək istəyirlər ona. Sizcə, belə bir vəzifə olmalıdır mı Yazıçılar Birliyinin qarşısında? Yəni, bugün mən deyək ki, bugün mən getdim, Yazıçılar Tıfanının sədri oldum, eləmi? Belə təqibən deyirəm. Mən nəyə görə 37-ci ildə olan hadisələrə görə üzr istəməliyəm ki? Biz müstəqil araşdırma sizcə aparmaq lazımdır mı? Bu araşdırma nə olmadır? Kim ədalətsiz olaraq öldürüldü? Onsuz da bizim cəmiyyətimiz nifrətlə doludur bu dəqiqə. Hamı bir-birinə nifrət eləyir. Bunu açdıq, atdıq ortalığa. Nə çıxacaq? Bəs o adamların ruhu?
yaddaşı. O adamların ruhu o vaxt şad olacaq ki, Azərbaycan xalqı ədəbiyyatı sevəcək, onların əsərlərini oxuyacaq, öyrənəcək. Amma kim onlar haqqında danası yazıb, onsuz da məlumdur da. Bunu ortalığa atmaq, bunu yenidən o köhnə palan içi tökmək nə verəcək cəmiyyətə? Mən onu soruşuram. Cəmiyyətə Nikrətdən başqa nə verəcək? Harada məlumdur? Bu barədə dərsliklərdə mi yazılıb? Harda məlumdur? Yoxsa ki, dərsliklərdə bunu yazmaq lazımdır. Dərsliklərdə gözəl ədəbiyyat tədris eləmək lazımdır. Nifrət aşılamaq lazım deyil yeni nəslə. Mən belə fikirləşirəm. Çox sağ ol, təşəkkür edirəm. Sizin bu məsələyə münasibətiniz? Mən düşünürəm ki, açılmalıdır. Sizdə də bu verişdə olmuşdu elə bir şey. Açılmalıdır. Hər bir kəs bilməlidir ki, kim nəçidir. Ondan sonra bu söhbətlər yəni biraz yəni bitə bilər. Yoxsa bu elə 10 illiklərlə davam edə bilər. Yəni açılmalıdır, bilinməlidir kim nə edibdir. Çox sağ ol, təşəkkür edirəm. Biz kiçik bir fasiləyə ayrılırıq. Biz yenə birlikdəyik. Biz fasilə ayrılmazdan əvvəl burada yazıcılıq müsabiqələrinin adlarını çəkdik. Mənə maraqlıdır ki, hal-hazırda Azərbaycanda yazıcılar üçün, hələ xüsusda cavan yazarların hansı müsabiqələrdə iştirak etmək imkanları var? Grant almaq, özünü dolandırmaq, fərqləmək, gözəl əsər ortaya çıxarmaq. Yəni, ədəbiyyat müsabiqələri həqiqətən də ədəbiyyatın inkişafına xidmət edir. Yəni, bəzən elə olur ki, yazıçılar məcbur olub yazırlar bu müsabiqədə yer tutmaqdan ötürü. Təəssüf ki, biz o müsabiqələrin obyektivliyinə inanmaq. Ona görə yox ki, həm orada müxtəlif zövqli insanlar. Ona görə ki, bizim hələ ki, dayandığımız mövqenin özü dəstəklənməsi biraz çətindir. Hansısa bir qurum tərəfindən. Konkret məsəl üçün biz o Mədəniyyət Nazirliyinin müsabiqəsində iştirak eləmirik. Qızıl Kələm, uşaqlar hətta ona ironik olaraq Qızıl Kələm adı vermişlər bu müsabiqəyə. Yəni, iştirak eləmirlər. Gürcistanda isə biraz başqa cürdür vəziyyət, bizdən fərqli olaraq. Müxtəlif banklar, holdinglər, şirkətlər özləri müsabiqə keçirdilər. Hətta bir gözəl orada müsabiqə var. Görürsünüz, cəmiyyətin münasibəti başqadır. Yığışırlar yazıçılar bir gəmiyə, gəmi çıxır dənizə, bir günə orada onlar heykayələr yazırlar və orada münsiflər o heykayə qalibə elan edirlər. Yəni, bu cür şeylər çox xidmət edir ədəbiyyatın inkişafına və ona görə də onların ədəbiyyatı deyilə bu dəqiqədə bizdən çox yaxşı inkişaf edirdi. Məsəl üçün, Gürcistanda mən yaşda və məndən balaca bir 10 yazıcı var ki, artıq bütün Gürcistan onları bir yazıcı kimi qəbul edib. Bizdə isə qəbul eləmirlər. Şəxsən mənim məsəl üçün deyim ki, qəbul eləmirlər. Qəbul üçün oxumaq lazımdır. Və oxumaq üçün də kitablar çap olmalıdır və bunun üçün də kitab mağazaları olmalıdır. Bu sadə də Azərbaycanın nəşriyyatlar vəziyyət müqayisəyə gəlməz dərəcədədir. Nəşriyyatlar, nəşriyyatlar. Bəli. Cəmiyyətin özünü deyirik, yəni burada bir neçə məsələlər üst üstə düşür. Birincisi ona görə ki, orada azad biznes var və hansısa bank gedib bir müsabiqə keçirəndə heç kim gəlib sabah sonra vergi göndərmir. Azad bazar məsələsini mən müzakirə etmək istəyirəm. Ona görə ki, inkişaf etmiş ölkələrdə yazıçıların pulu nə müsabəqələrdən gəlir, nə hansısa qrantlardan gəlir, kitab çap olmasını və kitab satılmasından gəlir və bunun üçün nəşriyyat evlərindən və çap evlərinin olması və bazar iqtisadi münasibətlərinin olması. Nəşriyyatların özlərinin sifarişləri olur burada. Sizcə, əgər cavan bir yazıçının Azərbaycanda fərqlənmək və özünü göstərmək imkanları necədir? Əgər onsuz da onun çap etmək üçün çap olmaq imkanı yoxdursa? Bizim çap olmaq imkanı? Yox, lap çap olunanların da məşhur olmaq imkanları yoxdur. Çünki oxuyan yoxdur. Deyək ki, lap pulu da var. Deyək ki, lap dədəsi də durub dalında. Lap belə danışaq da. Amma sizin dediyiniz kimi, tutalım, yazıçının rəqsanə kimi populyar olmaq imkanı yoxdur. Çünki cəmiyyət, toplum oxumağa meyilli deyil. Amma digər tərəfdən çilingər də kitab çap etdirə bilir, fəhlə də çap etdirə bilir. Yəni, bunun üçün yalnız pul lazımdır, elə deyilmə? Yox, bax, bu məsələdə hansı nəşriyyatın nə qədər prestijli olmağı, kimə müraciət eləməyi, kimləri çap eləməyi, bax, bu da həll olunmalıdır, yəqin. O da cəmiyyətin o arınması, durulması, o proseslər getməlidir ki, nəşriyyatlar da özünə hörmət eləyən nəşriyyat hər adamın kitabını çap eləməsin. Və oxucu da kitabı götürəndə baxsın ki, bunu hansı nəşriyyat çap eləyib və o nəşriyyatın logosundan artıq bilsin ki, hə, bu ciddi ədəbiyyatdır, bunu oxumaq olar, buna pul verib almaq olar. Amma əgər müəllif özü kitab yazırsa, əsələ özü də onun dalınca qaçırsa çap elətdirməkdən ötürü. Bu çox ağır problemlərdir. Yəni, bu söhbətlər bir-birinə bağlıdır, zəncirvari reaksiya kimi. Yəni, bunları həll eləmək üçün ciddi islahatlar getməlidir.
ciddi islahatlar. Həm nəşriyyat işində, həm ümumiyyətlə bu mətbuat aləmində. Mən belə fikirləşirəm. Çox sağ ol, təşəkkür edirəm. Mən bu sualı sizə vermək istəyirəm. Ona görə ki, şəxsən mənim heç bir marağım yoxdur mənim kitabım çap olsun. Çünki mən onu bilirəm ki, Azərbaycanda bu sistem işləmir. Yəni sən özün kitab yazırsan, özün də onu dalca düşməlisən, onu çap etdirməlisən. Sizin marağınız nə idi? Madem ki, siz bilirsiniz ki, vəziyyət oradan da bundan ibarətdir. Bu bizdə yəni siz gözəl bir sual toxundunuz. Burada bir neçə məsələ ola bilər də. Üçüncü biz yəni etiraf etsək də etməsək də reallıq budur ki, biz üçüncü ölkənin yazarıyıq. Uğuru necə qazanmaq olar? Tiraj vasitəsilə tiraj yoxdur bu günləri. Film vasitəsilə, necə ki, bəzi filmlər kitabın əsasında, əsərin əsasında film çəkilir, sonra həmin film əsərə də maraq oyanır. Bizdə bizim gənc rejissorlarla, gənc yazarların arasında böyük bir uçurum var və bu uçurumun adı azadlıqdır. Çünki onlar birbaşa dövlətdən asıl olduğuna görə, mən vərəqi qarşıma qoyub yazıram, amma bunu çəkməsi üçün pul lazımdır. O pulu da dövlət verir və bizə də yaxın durmurlar. Məsələn, mənim iki dəfə hekayələrim əsasında senaryo verilibdir Mədəniyyət Nazirliyinə. Qaytarıblar geri və ona görə qaytarmırlar ki, zəif olub. Ona görə deyirlər ki, bu bizim siyasətimizə uyğun deyil. Yəni, bu qədər açıq şəkildə deyirlər. Üçüncüsü, dövlət özü maliyyələşdirməlidir qurumları, maliyyələşdirmir, həmin köhnə idarə sistemi qalır. Dördüsündə qalır ki, ictimai-siyasi yəni proseslərdə iştirak edərək diqqət cəlb etmək ölkə balaca olduğuna görə yəni bizim o şansımız da yoxdur. Yəni cəmi 9 milyon əhali var, onun da hardası 1-2 milyonu burada deyil. Nə biləm, bəlkə bir 100 min adam ola bilər ki, maraqlansın da bununla. Amma eyni zamanda maşallah Yazıçılar Birliyi deyir ki, onun 2000 üzvü var. Yəni əgər vəziyyət belə görsə nəyə görə yazıçı olmadığını Yazıçılar İttifaqında özləri çox gözəl bilirlər onu. Yəni, olub bir dövr ki, kim gəldi, götürülüb, amma indi elə deyil o proses. Mənə elə gəlir ki, orada bir təmizlənmə də olacaq. Bir də ki, Azərbaycan xalqının yazmağa, pozmağa, oxumağa yox, amma yazmağa və dahiliyə iddiası çox oldu ondan, görünür, bu onunla əlaqədar bir şeydir. Oxumağa meyilli deyil. Çünki mən özüm də dəfələrlə elə redaksiyada otururam, zəng eləyirlər ki, bəs siz ədəbiyyat çap eləyirsiniz, deyirəm ki, əgər siz bizi oxumursunuzsa, niyə mən sizi çap eləməliyəm? Deyir, mən yazıçıyam, mən oxumuram. Mən yazıram. Öz yazdığını oxuyuram. Hamı elə bilir ki, onun yazdığını kimsə oxumağa borcudur. Sizcə sizin yazdığınızı kim oxumalıdır? Yenə bizim ümid yerimiz haradır? Yazıçılar Birliyidir, yuxarılardır. Bir-iki nəfər əgər deyilsə ki, mən oxumuramsa, mən bütün bunu xalqın üzərinə ata bilmərəm, xalq oxumur. Yəni, vaxtı ilə oxuyubdur. Vaxtı ilə Azərbaycan jurnalında oxuyub, Azərbaycan qadın jurnalında oxuyub, qəzetləri də oxuyub. Çox yüksək tirajlar olubdur. Düzdür, çap məhsullarının tirajı getdikcə düşür aşağı, bu qloballaşmanın instrumentləri artdıqca. Amma mənə elə gəlir ki, bu birbaşa idarə etmədən asılıdır. Əgər bu günləri insanlar kitabda xoşbəxtlik görmürsə, düşünürsə ki, kitab oxuyan adamın axırı nə olacaq və görürsə ki, əgər hansısa bir meyxana yarışmasında və yaxud musiqi yarışmasında olan bir adam daha özün konfortu hesab edir, onun həyat tərzi başqalarına göstərilir, bir olimpiya çempionunun bu ölkə də nüfuzu bütün elm adamlarına və kitab adamlarının üstün, təbii ki, valideynlər uşağın kitaba sarı yox, idman zallarına aparacaqlar. Çünki hər bir valideyn banal desə, öz övladının yaxşılığını istəyir. Mənə gəlir ki, bu idarə olunan bir prosesdir və idarə olunsa, ən az Azərbaycan təhsil sistemində bir balaca vəziyyət yaxşılaşsa, bir il ərzində Azərbaycanda kitab oxuyanların sayı 50% artacaq. Ən azı dəstəyə düşən kitabları oxuyacaqlar və oxumaq da bir vərdişdir. Bunu oxuyubsa, sabah başqa kitabı da oxuyacaq. Çox sağ ol, təşəkkür edirəm. Mən bilirəm ki, qarşıdan, siz Yazıçılar Birliyinin üzvüsüz, elə deyilmi? Və bilirəm ki, bu birliyin qarşıdan növbəti kongresi gəlir, növbəti qurultaya yaxınlaşır və orada baxılacaq məsələlərdən biri eyni zamanda yeni sədrin seçilməsi olacaq. Yenidən gəldik həmin söhbətin üstünə. Amma nəyə görə gəldik? Mən də deyəcəm nəyə görə gəldik. Ona görə ki, mənə maraqlı ki, siz yenidən sədr seçilməsi məsələsində necə səs verəcəksiniz və bu sahədə 24 ildən bəri həmin birliyə rəhbərlik etmiş bir adamın nailiyyətlərini nə hesab edirsiniz və onun hansı sahədə bundan sonra işləməsini gözləyəcəksiniz, əgər həmin adama səs verəcəksinizsə? Birincisi, mən hələ bilmirəm, orada kimlərin namizədləri olacaq. Mən bunu bəri başdan necə deyə bilərəm ki, mən kimə səs verəcəm?
Əgər Anar yenidən namizədliyini verərsiz, səs verəcəksiniz mi? Yenə baxacağım o namizədlərin arasında mənə daha yaxını kimdir. Ola bilər ki, hansı bir rus dillini gətirib oturda bilərlər, onda təbii ki, mən Anara səs verəcəm. Bəli. Hansı nailiyyətlərinə görə? Yəni, onun əsas nailiyyətləri nə isə? Elə Anar olduğuna görə. Yalnız Anar olduğuna görə. Bəli, Anar olduğuna görə. 5 mərtəbəli binanın 6-cı mərtəbəsinin yazdığına görə. Yox, qətiyyən. Qətiyyən, siz çox romantik, sentimental notlara getdiniz. Yox. Elə Anarın vaxtı ilə gördüyü o böyük xidmətlərə görə mən Anara səs verəcəm. Bəli. Bəs ədəbi mühitdə vəziyyətin yaxşılaşdırmasına gördüyü xidmətlərə görə necə? Anar ədəbiyyatda çox insanlara kömək eləyib. Yəni, bunun nə Rəsulzaya dəxli var, nə Nigar Rəfibəyliyə dəxli var. Düzdür, əgər ittihamlara qalxsa, hər bir insanın həyatında o qədər elə şeylər axtarıb tapmaq ola bilər ki. Amma mən belə fikirləşirəm ki, Anar elə Anardır. Yenə bizim hər zaman ona ehtiyacımız olacaq. Və Anarın da ədəbiyyata xidmətləri şəksizdir. Azərbaycan xalqına da xidmətləri şəksizdir. Əgər orada Anardan daha uyğun namizəd olsa, bəli, mən ona səs verəcəm. Amma kimisə gətirib Azərbaycan xalqına, Azərbaycan dilində iki kəlmə söz danışa bilməyən adamı Azərbaycan xalqına Yaşlar İttifaqının sədri kimi sırmaq istəsələr, təbii ki, yox. Çox sağ ol, təşəkkür edirəm. Sizin bu məsələyə münasibətiniz və Anarın doğrudan Azərbaycan ədəbiyyatı qarşısında olan nailiyyətlərini göz önünə alaraq. Bu, təbii ki, orada müstəqil düşünən insanlar çox azdır. Yəni, birliyin katibliyində nəzərdə tutursunuz, rəhbərliyində? Katibliyi, üzvlüyü, orada kimi təyin etsələr, həmin adama da səs verəcəklər. Yəni, yazıcılar birliyi kimdir ki, dövlətdən ora kimisən sədr təyin edilər, onlar deyirlər ki, yox, biz bunu istəmirik. Məsələn, Çingiz Abdullayev istəmirik, biz istəyirik və yaxud Əkrəm Əlisini, və yaxud Əkrəm Əlisini istəmirik, biz Anarı istəyirik. Xeyr, kimi ora desələr, onlar mandatlarını qaldırıb həmin adamı seçəcəklər. Çünki orada demokratik mühit yoxdur, orada insanlar bir proqramla idarə olunurlar. Yəni, sizcə nəyə görə belə baş verir, əgər həqiqətən belədirsə? Bu, dövlətdən maliyyələşdiyi üçünmü, yoxsa ki, sadəcə olaraq müstəqil fikirlər insanların olmamadığından? Bu, sovet dövründən qalmış bir təşkilatdır, yəni başqa cür ola bilməz. Dövlət də onu maliyyələşdirir, çünki dövlətin dayaqlarından, resurslarının, təbliğat resurslarından biridir. Yeni yaranan təşkilatlar hansıdır, bir onu mənə göstərin. Yeni bir yandan təşkilat azad yazarlar olacaq. Siz nə uğurları qazandınız, Seymur? Axı, imkan verirlər ki, uğur qazandınız. 6 dəfə biz sənət vermişik qeydiyyat üçün. Təkcə qeydiyyat söhbətə də deyil. Yəni, yazıçılar hər zaman çətinliklə yaşayıblar. Yazıçılar da, bütün sənətkarlar da. Yəni, onlar gəlib hansısa bir, bəlli bir yerə çatana qədər o qədər əziyyətlərdən keçiblər ki, siz istəyirsiniz ki, 20 yaşında sizin hər şeyiniz olsun. İradə xanım, mən o əziyyətləri yaşamışam və yaşamaqdayım, mənim 37 yaşım var və bu gördüyünüz qiyafəmdən başqa heç nə də yoxdur, hələ də kirayədə yaşayıram. Mən dövlətdən heç bir villa, yaracılıq izamiyyəti falan umuram. Mən sadəcə deyirəm ki, bu sovet dövründən qalma bir təşkilatdır. Mənim verdiyim vergi ilə bu təşkilat idarə olunur. Mən də deyirəm ki, veri olmamalıdır bu təşkilat. Hər bir kəsə bərabər şans yaradılmalıdır. Bəs sovet dövründən qalma təşkilat olması məsələsi, yəni onun heç nəyin dəyişməməsi 87-ci ildən bəri bu yana? Sovet dövründə hər şeyi bəyəm inkar eləmək lazımdır ki, sovet dövründə əgər biz deyiriksə, 100 min tirajla bir jurnal çap olunurdu və gedirdi əyalətlərdə hamının evinə və hamı oxuyurdu bunu. Sovet dövründə pis idi bu. Zorla insanları tutalım abunə yazdırırdılar da. Yadınızdadır, məktəbdə oxuyanda bizə Pioner jurnalını, nə bilim, Azərbaycan Pioneri qazetini, Azərbaycan gənclərini heç olmasa nəyisə oxuyurdu. Da bu insan bir gözü qara bir şeyə baxırdı, oxuyurdu, hərfləri unutmurdu. Pis deyildi ki bu. Deməli, Azərbaycan xalqına hər şeyi zorla oxutmaq lazımdır. Amma o vaxt da yazarların əsərlərinin siyahıya salınması, yəni çap olmaqdan ötürü. Problem idi. O da siyasi qərar idi, deyilmə? Təbii ki, problem idi. Sizcə bugün də belə olmalıdır mı? Bugün onsuz da çapla problem yoxdur ki, gedəcək çap elətdirəcək də. Siyasi qərar deyil bu. Tutalım, yuxarıdan nəsə münasibət, mükafat, orden, medal olmasın da, bilirsiniz, bəzən mən nə fikirləşirəm son vaxtlar. Bu, elə belə adamlara ki, mükafatlar, zatlar verirlər, orden, medal verirlər, fikirləşirəm ki, yaxşıdır bu. Çünki bu, xalqın içində orden, medal mifini dağıdacaq. Kimə gəldi verilməsi, ondan sonra da yaxşı bir adama orden verəndə deyək istəmirəm, qardaş, dünən flak kəsə veriblər, ayıbdır. Təbii çərçivə verir prosesi demək istəyirsiniz. Sizin deyəsən sözünüz vardır, reaksiyanız vardır bu deyilənlərə. Buyurun.
Mən əksən belədir ki, Azərbaycan Yazıçılar Birliği hal-hazırda işlək qurum deyil də. Yəni, sadəcə olaraq dövlətin təyin elədiyi rəhbərlikdir, 24 il dəyişilmir. Düzdür, görüntü xatirinə bəzən gənclərə təqaüd falan ayrılırlar, gənclərə təqaüd falan verirlər. Amma elə bir vəziyyətdir ki, məsələn, hansısa bir birliğin, qəzetinin baş redaktorunun övladlarının 5-6-sı yazısıdır demək olar ki, onlar təqaüd alırlar. Elə adamlara təqaüd verilir ki, ümumiyyətlə onların bugün mətbuatda görünmürlər. İndi, Ötürən kimdir o Cəlil? Deyilən görüm. Elə adamlar çoxdur, Adı xanım. Yəni, həddindən artıq çoxdur. Çünki övladına verilib orada təqaüd? Məsələn, Ədalət Əsgəroğlunun övladına verilib. Çox da indi xatırlaya bilirəm, yəni ad çəkə bilərəm belə, problem yoxdur. Bizim ölkədə belə bir birliyə ehtiyac yoxdur. Çünki yazıçılar ələ baxım öyrəndikcə içində yaza bilmirlər. Yəni, uma-uma yaşamaq olmaz da. Yəni, bu il təqaüdə düşün, bu il ev növbəsinə yazılım, ev alım, bugün gedim kimsə tərifləyim. Yazısını bu cür öyrətmək olmaz yazısını. Cəmiyyətdə çox artıq bir şeydir yazıçılar birliyi. Çox sağ ol, təşəkkür edirəm. Siz biraz paradoksal bir söhbət alınır, təzadlı bir söhbət alınır. Biz deyirik ki, balaca xalqıq, yəni 9 milyon, burada tirajlarla heç nə həll eləmək olmaz. Oxucu qıtlığı var. Yaxşı, dövlət də kömək eləməsə, bu yazıcı, yaradıcı təşkilatlar necə yaşamalıdır? Deyəsən, burada Seymur Bacan azad bazar iqtisadiyyatının adını çəkdi. Azad bazar iqtisadiyyatında Azərbaycan təfəkküründə bu olmayacaq. Olmayacaq. Təkcə vergi məsələsinə görə də... Yəni, okunulan, satılan kitablar çap olunmalıdır. Çap evi, yalnız o kitabları çap edəcək ki, o bilir ki, o satılacaq. Ciddi ədəbiyyatın tirajlanmaq məsələsi var. Yəni, kitabın tirajından söhbət getmir. Ümumiyyətlə, ciddi düşüncənin tirajlanmaq söhbəti var bu məmləkətdə. Problem budur. Ciddi ədəbiyyatın, ciddi düşüncənin yayılmasını istəyiriksə, biz marifçilik işinə məşğul olmalıdır. Çox təəssüf edirəm ki, biz 21-ci əsrin başlanğıcında marifçilikdən danışırıq. Amma bu lazımdır. Görünür, ehtiyac var da. Əgər insanlar bilmirlər ki, bu ölkədə hansı qəzet ciddidir, hansı qeyri-ciddidir, hansına inanmaq olar, hansı reketdir, onda kitabı necə alıb oxuyacaq? Çox sağ ol, təşəkkür edirəm. Biz kiçik bir fasilə ayrılırıq, sonra müzakirəni davam etdirəcək. Mən bu sual sizə vermək istəyirəm. Ona görə ki, bestseller, yəni ən çox satılan kitablar da aydındır ki, heç də həmişə ən ciddi kitablar olmur. Bu sadəcə olaraq auditoriyanın oxumaq istədiyi kitablar olur. Yəni, Seymur Bacanın belə bir şansı varmı, əgər Azərbaycan iqtisadiyyatı olarsa, çap olunsun? Yox, bu mən, yəni, öhdəmə düşən nə iş lazımdırsa, mən onu edirəm və hətta deyim ki, yəni, qədərindən də artıq edirəm. Amma bundan o tərəfi həqiqətən də artıq sistemin problemidir. Mən burada ayrı-ayrı xalqı günahlandıra bilmərəm. Çünki xalq plastilin kimi bir şeydir, onu nə istəsən düzəldə bilərsən. Yəni, bu günləri idmana bu cür qayğı göstərirlər. Sabah kitaba göstərsinlər, millət hamısı darışacaq kitabxanalara. Necə ki, bir vaxtlar oxuyubdur. Yəni, televiziyalar bu işlə məşğul olsa, biz bir nazirin əlində kitab görsək, biz görsək ki, həqiqətən də kitab oxuyan insan getdi hansısa bir uğura imza atdı və bu uğur da dövlət tərəfindən qiymətləndirildi. Başlayacaqlar oxumağa. Gürcüstan var, nümunəsi var. İki dəfə bizdən azdır sayıları, bizdən də kasıb ölkədir. Hər dəfə mən gedəndə orada yeni-yeni kitab açılan kitab mağazalarını görürəm və deyim ki, paxıllıq hissi keçirirəm. Artıq Gürcü dövləti özü ötən illəri Gürcü ədəbiyyatının təbliği üçün Mədəniyyət Nazirliyində bir şöbə yaradır və qrantlar verir müxtəlif ölkələrə, Gürcü yazıçıların tərcüməsi üçün. Mağazalar vergilərdən azad olunur, kitablar nəşriyyatdan vergilərdən azad olunur və bunlar da hamısı ədəbiyyatın inkişafına öz tövbəsini verməsi üçün ilin yazarı müəyyən edirlər, banklar, şirkətlər, tənqidçisin, şairin. Onun üstündürlər bizdən. Tərcüməyə çox bitti bu dəqiqə pul ayrılırlar xarici ədəbiyyatın tərcüməsinə, Gürcü dilinə. Bu mənada mən razıyam. Çox sağ olun. Maraqlıdır. Yəni, Seymur Bacanın danışdığı o mühit məhz bazar iqtisadiyyatının tənzimlədiyi bir mühitdir ki, burada hər bir müəllif öz kitabının anotasiyasını göndərir. Deyəsən, hətta birinci fəslini göndərməlidir ki, birinci fəslə baxaraq gələcək naşir qərarını versin ki, o kitabı çap etmək istəyir, istəmir. Həmin kitab barədə öz niyyətlərinin
gün təqdim etməlidir ki, bu kitab hansı auditoriya üçün nəzər tutulub, onun satılma imkanları necədir? Mənim maraqlı ki, Azərbaycanda potensial müəllif və potensial naşir arasında münasibətlər necədir? Siz necə inandırırsınız ki, sizin kitabınızı çap etsinlər? Bu yaxınlar sizin növbəti kitabınız çap olun. Təbrik edirik, geri gəlmişdir. Təşəkkür edirəm. Burada biraz fərqlidir. Çünki mən uzun illərdir mətbuatda varam və imzam tanınır, oxunuram. Və naşirə də mən özüm o kitabın pulunu ödəyirəm. Düzdür, birinci kitabımın mənə hədiyə elədilər, təhsil nəşriyyatı. Təşəkkür edirəm onlara. Hər halda İradə Tuncay imzasına görə elədilər. Amma ikinci kitabın çapını tutalım, mən özüm pulunu ödəmişəm. Və ancaq da... Yəni, siz pulunu ödəməzsəz, naşir onsuz da onu çap etməyəcək. İradə Tuncay imzasına qədər güclü olmasına baxmayaraq. Hə, yəqin ki, eləməyəcək. Bilirsiniz, bütün bunlar, yenə deyirəm, zəncirvari sistemdir. Böyük islahatlar getməlidir bu məsələlər. Amma siz bayaqdan müdafiə edirsiniz yazıçılar birliyində. Deyirsiniz ki, çox gözəl işlər görür, ədəbiyyat sahəsində və sizə çox gözəldir. Mən demədim ki, yox, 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 biraz düzgün anlaşılsın. Mən elə demədim. Mən deyirəm ki, yazıçılar tifağında kimisə dəyişməyi, heç nəyi dəyişməyəcək. Amma yazıçılar birliyinin sədri... Yəqin ki, bu məsələni həll etməyə həyata cəhd göstərməlidir. Ki, bu belə olmamalıdır. Yazıcı özü öz kitabının qanalarına dövməlidir. Gəlin, belə danışaq. O, inzibatı bir orqandır. Yəni, o nə kiməsə gözəl yazmağa istedad bəxş eləyəsi də öl. Nə, özü, bugün biraz eyfarik düşüncə var yazıcı ərtifaqı haqqında. Yazıcı ərtifaqı, Sovet ərtifaqında olduğu kimi qüdrətli təşkilat deyil. Gücü çatmır. Mənim xatirimə gəlir ki, Yazıçılar İttifaqının sədri Mirzə İbrahimov olanda hamı ona Allah kimi baxırdı, hamı ondan qorxurdu. İndi elə deyil. Nə istəyirsiniz yazırsınız, nə istəyirsiniz deyirsiniz. Yəni, haqlı da olur, haqsız da olur. Amma indi elə deyil. Yəni, hər halda bu dəyişib. Yazıçılar İttifaqında əvvəlki qüdrətli yoxdur ki, uzaq başı kiməsə 100 manat təqaüd verə bilər də. Kiməsə ev verə bilmir, kiməsə maşın verə bilmir, kimisə, nə bilim, dincəlməyə göndərə bilmir. Yoxdur o təşkilatın həmin qüdrəti. Başa düşürsünüz, bunu sistem halında islahatlara getmək lazımdır. Bunu isə ideologiyanı belə boş bıraxmaq olmaz. Amma siz o katalizatorun başında bu birliyi görmürsünüz. Yox, yox, yox. Təşəkkür edirəm, çox sağ olun. Sirəmizi eşitmək istərdik. Bütün bu problemlərə baxmayaraq, Azərbaycanda ədəbiyyat inkişaf edir və son 2 il ərzində mütalə edənlərin, ədəbiyyatla maraqlananların sayı artıbdır. Yəni, maraqlı proseslər gedir, kitablar dərc olunur. İndi siz deyirsiniz, məsəl üçün, qanun nəşriyyatı, məsəl üçün, çox tərcümələr dərc oldu xarici ədəbiyyatdan, gənc yazarların dərc oldu. Məndə isə başqa cür oldu. Mən getdim nəşriyyata, bir dostum köməkliyi eləmişdi və o pulla çıxartdım və kitabı özüm mağazalara daşıdım, sattım. 1000 tiraj sattım, ikinci... Hətta daşımağı da siz özünüz eləyirdiniz. Yəni, bəzən çap evləri ilə mağazalar arasında bir sövdələşmə olur. Neçə faizin olar götürür, neçə faiz kimə qalır. Onu eləyiblər. Artıq bu da başlayır Azərbaycanda yaranmağa. Amma məndə təbii ki, bir çox məsələlərdə fikir ayrıqlı olduğuna görə mən özüm kitabı nəşr etdim, özüm də satışı ilə məşğul oldum. Amma mən yenə də inanıram, bu bizdən asılı olan bir proses deyil, bu ümumi bir sistemin problemidir. Ki, əgər sabahları Azərbaycanda ciddi ədəbiyyatın təbliğinə, nəşriyyat işinin qurulmasına bir ciddi şəkildə, yüksək səviyyədə təşkil olunsa, qiymət verilsə, 2 ildən sonra biz Azərbaycanda elə bir mənzərə ilə rastlaşa bilərik ki, özümüz də ona inanmarıq ki, yəni bizim içimizdə doğrudan bu qədər oxumaq yanğısı var imiş. İnsanlara kitabı sadəcə çatdırmaq lazımdır. İnsan hər yerdə kitab görməlidir. Bizdə də yoxdur. Təşəkkür edirəm. Sizə belə bir hipotetik sual vermək istəyirəm. Əgər siz olsaydınız namizəd Yazıçılar Birliyinin sədri vəzifəsinə, nəyi dəyişərdiniz, nəyi təklif edərdiniz? Bugün ədəbiyyatımızda təcili həllini gözləyən məsələlər hansılardır və hansı islahatlarla çıxış eləyərdiniz? Kim bir cavab vermək istəyir? Mən bu barədə heç düşünməmişim, ona görə də cavab vermək istəmirəm. Çünki... Siz hər şeydən razısınız. Razı məsələsi... Sizcə belə olmalıdır ki, yazıcı özü əsər yazıcı da gedir mağazalara onu paylayır? Yox, belə olmalı deyil. Çünki mən başqa mənzərənin də şahidi olmuşam. Hər halda mən Seymurdan nə qədər yaşda böyüyəm. Başqa şeyləri də görmüşəm. Amma bir şey də deyim ki, deyirik ki, oxuyurdular və yaxud da biz həmişə başqa, o eseridə yaşayan başqa xalqlarla müqayisədə az oxumuşuq.
başkalarını. Mən bəzən rus qadınlar olur, lap elə sadə tutal manikürlən məşğul olan bir qadındır. Görürüm ki, mən ondan daha rahat söhbət edirəm. Görürüm ki, bu yeni ədəbiyyatdakı son yeniliklərdən bunun daha çox xəbəri var. Nəinki mənim həkim və yaxud da müəllim rəfiqəmin. Başa düşürsünüz? O təbliğatla da deyil. Neyse bizde hemşe bu ferdiyetçilik güclü olup, ferd olarak Azerbaycan halkı güclü olup ve o fertlerin hesabına da bir esirden o bir esire geçebilir. Ama yazıçılar ittifakında islahatlar, bu sistemdir. Değmezdir. Yox, sistem dəyişməlidir. Sistem, ümumiyyətlə, ideoloji işə münasibət dəyişməlidir. Biz ədəbiyyata ideoloji işin bir parçası kimi... Necə dəyişməlidir? Ədəbiyyata ideoloji işin bir parçası kimi baxsaq, onda... Çünki Sovet dövründə məhz bu cür baxıblar və ona görə də nəzarətdə saxlayıblar. İndi yoxdur ki, indi də nəzarət var da. İndi də nəzarət var, başqa şəkildə var. Amma ona görə, hər halda ədəbiyyatın üstündən xətt çəkmək olmaz. Mən belə fikirləşirəm. Çox təşəkkür edirəm. Sual size de vermek istedim. Siz neyi teklif ederiz? Hansı islahatları keçirirdiniz? Mən o qurumun üzvü deyiləm və İradə xanımın xətirinə dəyməsin. Yəni, mən hələ ki, o necə ki açılmayıbdı o dosiyelər, kimlər bunları güllələtdiribdi, kimlər biz Azərbaycan o yəni şariyatçılarını o divan tutulubdu. Mən əli qana batılmış, yəni divarlarını qan silənmiş bir təşkilatın yəni üzvü ola bilmərəm. Yəni, buna mənim vicdanım yolu verməz. Ona görə də avtomatik olaraq da mən oranın sədri də ola bilmərəm. Və ümumiyyətlə mən o təşkilatın ləğv olmasının tərəfdarıyam. Çünki bu bir çox pis ənənədir. İkincisi isə mən yenə deyirəm... Hansı islahatları keçirərdiniz? İslahatlar, islahatlar onlar nə islahat keçirdə bilər? Ora kimi göndərsələr o da sədr olacaq, ona da nə desələr o da eləyəcək. O da olmasın islahat... birliyin. Ümumiyyətlə buna qadir bir insan olsaydı. Gürcistan variantı. Azadlıq olmalıdır ki, ədəbiyyat özü də azadlıq olmalıdır. O hər bir sahədə olmalıdır. Yəni, yani, Azərbaycanda kifayət qədər kitaba, elmə, teatra dəyər verən insanlar var. Şərait yaratmaq lazımdır ki, o insanlar pul kazansınlar ve ondan edebiyata da versinler. Yani sponsorluq eləsinler, mesanatlıq eləsinler. Ne kadar ki bu azadlıq yoxdur, belə bu belə vəziyyət davam edəcək. Çox sağ ol, təşəkkür edirəm. Mən hər iki qonağımıza təşəkkür etmək istəyirəm. Səmimi öz fikirlərini ifadə etdiklərinə görə. Mən isə yenə hesab edirəm ki, burada ola bilsin ki, velosiped icad etməyə də ehtiyac yoxdur. Yalnız inkişaf etmiş ölkələrin təcrübəsinə müraciət etmək və bu sahədə də azad bazar iqtisadi münasibətlərinin hər şeyi öz yerinə qoymasını ilə məsələnin həllinə nail olmaq olar. Biz sizin görüşünüzə bir də gələn cümə gələcək. Sağ olun. Okeanı fethetmeye